Gördüler bizim gücümüzü. Hesap edirler ki ebedi bizim torpaqlarımızda oturacaklar. Bize meydan okuyacak. Səbrimiz tükendi dedi bir eli. Var ol. Var ol. Var ol. Var ol. Var ol. Başımızdan əsiy eləməz. Qəhrəman Azərbaycan əskəri öz gücünü göstərdi bütün dünyaya. İndi mənə məlumat verilir ki, dünyanın aparıcı ölkələrində, ali hərbi məktəblərində bizim döyüş taktikamız öyrənilir. Bu bir yenilikdir. 21-ci əsrin müharibəsi. Həm peşəkarlıq, həm iradə, milli ruh, qəhrəmanlıq hesabına torpaqlarımızı işğalçılardan azad etmiş. Sizin başçılığınız və idarəçiliyiniz sayəsində. Sağ olun. Sağ olun. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan. Azərbaycan!